Bugün Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri tərəfindən unikal xilas etmə əməliyyatı həyata keçirilib. Bu haqda Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Belə ki, gün orta saatlarında Bakı şəhərinin Yasamal rayonu Əhmədov küçəsində bir nəfər qadın 16 mərtəbəli yaşayış binasının 6-cı mərtəbəsinin pəncərəsinə çıxaraq intihar etmək istəyini nümayiş etdirib. Bunu görən qonşular dərhal Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat veriblər. Qısa müddət sonra əraziyə xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri cəlb olunub. Xilas edicilər vətəndaşla psixoloji söhbət apararaq, həm də binanın həyətində xilas etmə yastığı açmaqla zəruri təhlükəsizlik tədbirləri görüblər. Lakin vətəndaşla aparılan psixoloji söhbətlər nəticə vermədiyindən, xilas edicilər intihara cəhd edən şəxs hiss etmədən binanın digər istiqamətindəki 9-cu mərtəbənin eyvanından xüsusi alpinist ləvazimatlarından istifadə etməklə 6-cı mərtəbədə yerləşən eyvana inib, astaca mənzilə daxil olaraq anidən vətəndaşı tutub onun intihara cəhdinin qarşısını alıblar.